sirri bədənin hərəkəti ilə ortaya çıxır. Ünsiyyətdə əsas 3 elementimiz var. Söz, səs və bədən dili. Sözün üstündə 10, səsin üstündə 30, bədən dilinin üstündə 60% var. Mevlana'nın bir sözü var idi, deyir ki, bir baxış 1000 sözə bədəldir, 1000 sözə dəyər. Bəzən 5-6 ağır kəlməni istifadə eləməkdənsə, bir sərt baxış, misal üçün, baş aşağı olduğu zaman bu şəkildə baxanda fikir verin, baxışlar sərtliyini artırır. Amma mən başımı qaldırıram, eyni gözlər ayrı mənanı verir. Fikir verin, bu daha çox təhdid mənasındadır. Bədən dili məsafə, jest və mimika olaraq 3 yerə ayrılır. Başımızı hansı vəziyyətdə saxlamağımız olduqca önəmlidir. Əgər qarşımızdakı insanı təsdiqlədiyimizi göstərmək istəyiriksə, ara sıra bu hərəkətdən istifadə edə bilərik. Və yaxud da, sən çox maraqlı danışırsan, səni dinləməkdən doymuram mesajını verməkdən ötürü, başımızı yanaki saxlayaraq, hətta əlimizi də belə qoyaraq, gözlərimizi də biraz açaraq, maraqla qulaq asırıq. Qaşların yuxarı qaldırılması daha çox təəccüb əlamətidir. Təsəvvür edin, işinizi bitirib evə tələsdiyiniz vaxtda iş yoldaşınız sizdən ona kömək etməyinizi xahiş edir. Bu vaxt, yox mən tələsirəm, bağışda sənə kömək eləyə bilmərəm demək əvəzinə. Bu hərəkəti eləməklə artıq qarşı tərəfə mesajı ötürürsünüz ki, çox çətindir mənim üçün. Qoyun özü desin ki, işim var, yaxşı, ebi yox, qalsın başqa vaxta. Qoy bunu özü desin, biz dilimizlə deməyək ki, sənə kömək eləmək istəmirəm. Əllər haqqında danışanda Cəlalə xanım daha çox ovuclarla danışmağı məsləhət gördü. Adətən bu şəkildə dayanmaq, belə dayanmaq, belə dayanmaq və yaxud da qolumuzu arxada belə saxlamaq gərginliyin əlaməti kimi görünür. Hər dəfə belə dayananda biz düşünə bilmərik ki, mütləq şəkildə o adam gərgindir və özünü sakitləşdirməkdən ötürü belə eləyib. Bəzi adamlar rahatlıqdan o şəkildə dayanırlar. Çalışın heç vaxt əlinizin üstünü bu şəkildə göstərməyin ya da belə-belə danışıb göstərməyin. Bunu da həmçinin. Daha çox ovuclarla danışın. Fikir verin, incə hərəkətlər və əlimin içi görünür. Əlin içini göstərmək, mən açıq insanam, səmimiyyəm, dediklərimə inana bilərsən, mənə tam güvənə bilərsən mesajını verir. Ayaqlarla bağlı ən geniş yayılmış jest ayağı ayaq üstünə aşırtmaqdır. Qadın əgər qısa ətək geyinibsə, o formada oturmasa yaxşıdır. Ayaqları bərabər saxlayıb, bir ayağı o birindən geridə qoymaq lazımdır. İkisini bərabər saxlayanda o qədər də yaxşı görünmür. Bədən dilindən, peşəsindən asılı olmayaraq, hər kəs düzgün istifadə etməlidir. Müəllimlər özəlliklə. Müəllimlər öz şagirdlərinə, tələbələrinə toxunmaqdan çəkinməsinlər. Bir səhifəlik çıxış eləyə bilər, amma bir dəfə toxuna bilər. Saçına sığal çəkə bilər. İnanırsınız, bu hərəkət həmin o bir səhifəlik çıxışı əvəz eləyir. Bir mehriban əl toxunur. Nə qədər gözəldir. İş yerində də bədən dili önəmlidir. Biz birini iclasda, hamının yanında, bu nə hərəkət deyirsən, sənin aylıq hesabatına baxıram, heç normal deyil, belə getsə maaşını kəsəcəm, filan deyir. Əvvəla iclasda o bədən dili ilə danışmaq düzgün deyil. Hər bir əməkdaşla böyük problemdirsə ayrı-ayrılıqda, kabinetdə danışmaq lazımdır, hamının içində yox. Bədən dilindən ən çox istifadə edən şəxslər həm də liderlərdir. Trumpın insanlarla, yəni öz həmkarları ilə salamlaşarkən əl hərəkətləri bütün dünyada məşhurdur. Deməli, o əvvəlcə əlini uzadır, tutur və qarşı tərəfi özünə doğru möhkəm çəkir. Təkcə Kanadanın baş naziri ilə görüşdə bunu eləyə bilmədi. Hətta nazir bütün kameralara belə baxdı, başını da yuxarı tutdu, görürsünüz, məndə alınmadı. Bədən dili bu qədər önəmlidir. Düşüncənin surəti danışıq nitqini geridə qoyur. Biz danışmasaq da bədənimiz danışacaqdır.